CNN xəbər verir ki, Birləşmiş Ştatlar öz hərbi gəmisini Qara dənizə gətirməyi planlaşdırır. Hazırda Rusiya və Ukrayna arasında Azov dənizində baş vermiş insidentə görə gərginlik xeyli yüksəlib. Telekanal dekabrın 5-də bildirib ki, Amerika Birləşmiş Ştatları hərbiyyəsi Dövlət Departamentindən bu barədə Türkiyəyə bildiriş göndərməsini rica edib. Aralıq və Qara dənizləri birləşdirən Bosfor və Dardanel boğazları Türkiyənin yurisdiksiyasına daxildir və buradan xarici gəmilərin keçməsinə Türkiyə icazə verməlidir. Belə bir icazənin alınması üçün 15 gün əvvəl bildiriş göndərilməlidir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına görə bölgələrdə vətəndaşların qəbul cədvəlinə uyğun olaraq Baş Prokuror Zakir Qaralov cari il dekabrın 15-də saat 10:00-da Xızı rayon prokurorluğunun inzibati binasında Sumqayıt şəhər, Xızı, Abşeron, Qubadlı və Zəngilan rayon sakinlərinin qəbulunu keçirəcək. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Qəbulda vətəndaşların prokurorluq orqanlarının səlahiyyətlərinə aid olan müraciətlərinə baxılacaq. Vətəndaşların qəbulla bağlı qeydiyyatı və Xızı rayonuna gəlmələrinin təşkili müvafiq rayon prokurorları tərəfindən həyata keçiriləcək. Amerika Birləşmiş Ştatları dövlət katibi Mike Pompeo Brüsseldə NATO ölkələrinin xarici işlər nazirlərinin toplantısından sonra Rusiya ilə bağlı bəyanat verib. Amerika Birləşmiş Ştatları bugün bəyan edir ki, Rusiya razılaşmanın şərtlərini pozub. Əgər Rusiya 60 gün ərzində öz öhdəliklərini tam şəkildə yerinə yetirməsə, Amerika Birləşmiş Ştatları müqavilədən çıxmaq prosesinə başlayacaq. Biz bu addımları bir neçə səbəbə görə atacağıq. Bunlardan birincisi isə Rusiyanın hərəkətlərinin Amerika Birləşmiş Ştatlarının milli təhlükəsizliyini, müttəfiq və tərəfdaşlarımızın təhlükəsizliyini pozmasıdır deyə Mike Pompeo çıxışında qeyd edib.